Gəncə şəhər baş polis idarəsinin və onun tabeli orqanlarının əməkdaşları tərəfindən xüsusi karantin rejim qaydalarının təmin olunması istiqamətində tədbirlər davam etdirilir. Şəhər ərazisində aparılan yoxlamalar zamanı rejimin tələblərini pozan tədris mərkəzi aşkarlanıb. Gəncə şəhər baş polis idarəsinin əməkdaşları inzibati ərazilərdə xidmət aparan zaman gizli şəkildə fəaliyyət göstərən özəl tədris mərkəzi aşkarlayıb. Dərhal polis əməkdaşları tərəfindən vətəndaş Hüseyn Zahidova məxsus Günəş tədris mərkəzinin fəaliyyəti dayandırılıb. Mərkəzdəki uşaqlar ailələrinə təhvil verilərək valideynlərə övladlarına qarşı məsuliyyətli olmağı, xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsi barədə xəbərdarlıq edilib. Aşkar edilən fakta görə Hüseyn Zahidov və mərkəzin digər əməkdaşları barədə qanuna müvafiq tədbir görülüb. Ancaq tədris mərkəzinin sahibi iradlarla razılaşmaq istəməyib. Mərkəzdə bir neçə qrupun eyni vaxtda tədris apardığı halda Zahidov iddia edib ki, yalnız bir qrup mövcuddur. Qeyd edək ki, buna qədər Gəncə şəhərində karantin rejiminin tələblərini pozan uşaq bağçası aşkarlanıb. Bu istiqamətdə yoxlamalar davam etdirilir. Gəncə şəhər baş polis idarəsi və Kəpəz rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilmiş tədbirlər nəticəsində koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədilə tətbiq edilmiş xüsusi karantin rejimində Gəncə şəhər Kəpəz rayonu Üzeyir Hacıbəyov küçəsi 99A ünvanında yerləşən Zahidov Hüseyn Əskəroğlunun rəhbərliyi etdiyi Günəş məktəbə qədər tədris mərkəzinin qrup halında qanunsuz olaraq fəaliyyət göstərdiyi aşkar edilmişdir. Xüsusi karantin rejimi qaydalarını pozduğuna görə tədris mərkəzinin rəhbərliyi və işçiləri barəsində müvafiq protokollar tərtib edilmişdir. Maskaları var, temperatur ölçənimiz var, hər dəfə əlləri yuyulur, gigiyenik qaydada, otaqda təmizlənir. O şun qayda qanun nətəhədə elə deyirik işte.